Ulduz müəllim, birinci sualım belə olacaq. Son illər ölkəmizdə bir çox sintetik örtülü meydançalar tikilib istifadəyə verilib, stadionlar. Ancaq son zamanların demək məlum olan hadisələrinə görə belə qənaətə gəlmək olar ki, onların xeyrindən daha çox futbolumuza ziyanı var. Bəli, siz düz buyurursunuz. Əvvəllər demək olar ki, bu süni meydançalardan söz-söhbət bu 60-cı illərdən sonra başladı bu süni meydançalar. Bizə də bu son 15-20 ildir. Bizim respublikada bunun coğrafiyası böyüdü, bu süni meydançaların. Bunda xüsusi firmalar var, hansı ki, indi o örtüyün indi danışacaq nədir? Xeyri, ziyanı. O xeyrinə çox indi hal-hazırda onun ziyanı çıxır ortalığa. Bunu da özümüz görürük. İndi bu firmalar ki, hansı ki bu işlə məşğuldurlar, bu suyunu onlara lazımdır. Onlar da komersiyadır. Yəni, çalışırlar bunların müştəriləri çox olsun, çox tikilsin. Ancaq onları o maraqlandırmır. O məşğul olanların sağlamlığı onları maraqlandırmır. Onlara lazımdır ki, realizasiya eləsinlər, o meydançaları satsınlar. Bunu da indi son zamanlar elə sizə adicə bir şey deyim, yadda qalan hadisəsini. Qarabağ Azal oyununda Qarabağın oyunçusu heç bir belə mübarizə aparmadan, o deyirlər, düz yerdə ayağı onun zədə aldı. Nəyə görə? O süni meydançada. Süni meydança nə qədər? İndi onun var nevləri var da, 3-cü nəsil, 4-cü nəsil, 5-ci nəsil. Nə qədər keyfiyyətli olsa, o təbii meydançanın əvəzini verə bilməz. İndi baxın, görün, bizdə neçə dənə o təbii meydançaların əvəzinə süni meydançalardır. Hansı ki, orada Premier Liqanın oyunları, məşqləri keçir. Bundan əlavə, uşaq yaş qruplarına baxın. Neçə hər klubda nə qədər var, o uşaqlar harada məşq eləyir. Bəs onlarda əzələ sistemi, sümük, oynaq sistemi hamısı inkişafdadır. Bu süni meydançanın, məsələn, bir elementar bir şey deyim, sevinç, topu vurandan sonra futbolçu sevinir, iki ayaq üstə sürüşür təbii meydançada. Onu süni meydançada eləyə bilmək, sürüşmə yoxdur burada. Müqavimət orada daha çoxdur. Bütün ağırlıq düşür aşağı ətrafa, ayaq oynağına, diz oynağına, bu çanaq oynağına düşür ağırlıq. Orada da əzələ sistemidir, bağdır. Bunlarda da başlayır gərginlik yaranmağa. Elə olur, əzələ qırılır, oynaqlarda böyük problemlər yanar. Yəni, o Qarabağın oyuncusu qəzetdə belə bir sahibə verdi ki, kaş deyir, ucuzeydik, ancaq futbolçumuz zədə almayıydı. Yəni, o süni meydançanın hesabında oldu bu. İndi bunun statistik məlumat yoxdur ki, bizim Premier Liqanın oyuncuları nə qədər zədə alırlar. İndi 6 ay o futbolçu futboldan kənarlaşdırır. Komandanın əsas oyuncusu əgər zədə alırsa, 5 ay, 6 ay, 1 il meydandan kənarda qalırsa, baxın görün bu nə qədər peşmançılıq gətirir maddi cəhətdən, həm də komandanın qarşıya qoyduğu məqsədə nail olmaqda böyük çətinliklər var. Suluz müəllim, demək belə bir məsələ də var. Hətta bəzi futbolçular, hansı ki Azərbaycan klubları tərəfindən transfer olunmaq istəyirlər, onlar bizim ölkəmizə gəlməkdən imtina edirlər və bir çoxları öz ölkə mətbuatına verdiyi müsahibələrdə bildiriblər ki, buna səbəb kimi sintetik qazonlardır. Onlar çox düzgün fikirləşirlər. Çünki onlar professionaldır, peşəkardırlar. Onlar başa düşür ki, sabah gəlib orada məşq eləyəndə, oyun keçirəndə bu nələr ola bilər, hansı zədələrlə bu üzləşə bilər. Ona görə onlar düzgün fikirləşirlər. İndi bizdə Bakı kimi böyük şəhərdə, baxın görün, 4 meydança, süni meydança, hansı ki orada məşqlər keçir, Premier Liqanın oyunları olur. Bu futbolçu təbii meydançadan çıxır. Var da Neftçidir, başqa klublarımız var ki, Qəbələdir, hansı ki onların öz bazası var, məşq yerləri, təbii meydançaları var, otluq sahəsi. O gəlir, tutalım ki, Zirədə oynayır, ya Azalda oynayır. Bir gün qabaq o futbolçu gəlir ora. 2 saat o nədə uyğunlaşa bilər ora. Məşq eləməlidir ki, bir balaca hiss eləsin onu. Ancaq elə deyil axı.
O adicə futbolçu meydançada müxtəlif hərəkətlər eləyir. Çox müxtəlif, sürətli hərəkətlər, müxtəlif dönmələrdir, hoppanmalardır. Yəni özündən asılı olmayaraq oyun şəraiti onu məcbur eləyir. O bilir ki, bu süni meydançadadır. O hardasa yaddan çıxır. O sürüşmə hərəkəti eləyir. Sürüşmə hərəkəti eləyəndə sürtünmə qüvvəsi orada çoxdur. Ona görə o tormozlanma olur orada. O futbolçuların aşağı ətrafında problemlər yaranır. Əzələ qırılır, bağlarda gərginlik olur, oynaqlarda gərginlik olur və beləliklə futbolçu sıradan çıxır. Sulucu müəllim, hər kəs, demək olar ki, bütün klub nümayəndələri təbii örtüklü meydançaların saxlamağın çətinliyindən danışır. Yəni, bu həqiqətən bu qədər çətindir, yoxsa başqa problemlər var? Problem bilirsiniz nədir? Məndən soruşanda ki, bu nəyə görə bu süni meydançalara üstünlük verir? Bunun mən bir səbəbini deyim. Birinci zəhmətdən çəkinməkdir. Çünki hazır kavralitdir, süni ort. Gətirdilər, onu döşədilər. Səhərdən axşama saat 9-a 10-a kimi, 11-ə kimi projektor yandırıb orada kommersiya məqsədi güdür. Çünki o süni meydançaya qulluq bir o qədər lazım deyil, o hazırdır. Xət çəkilib, meydança hazırdır, hələ onun alt qatı hansı səviyyədədir, bilinmir. Ancaq burada kommersiya məqsədi güdür. Onu futbolçu özü yaxşı başa düşür. O futbol ayaqqabısını geyinib ora çıxanda o bilir ki, burada 100% zədə ola bilər. Ancaq futbol mübarizədir, ki, komanda mübarizə aparır. O mübarizə nəticəsində o futbolçunun yadından çıxır ki, bu süni meydançadadır. O mürəkkəb hərəkətləri də eləyəndə, özündən asılı olmayaraq, qalib gəlmək üçün eləməlidir bunu. Başlayır həmən o biz dediyimiz zədələr özünü göstərməyə. Bu da futbolçunun tez sıradan çıxmasına və komandanı pis vəziyyətə qoymasına gətirib çıxardır. Bu işin bir tərəfi. Sonra baxın, Azərbaycanda hava temperaturu yayda baxın görün neçə dərəcə olur gün altında. Bu süni meydansa da həmişə günün altındadır, kölgədə deyil ki. Bu da kimyəvi maddədən hazırlanıb. İstər istəməz buxarlanma gedir. O futbolçunun oksigenə olan tələbatı həmən o kimyəvi maddə ki, havaya qalxır, buxarlanma gedir. İstər-istəməz o futbolçunun oksigenə olan tələbatın içərisində o zəhərlər də onu qəbul eləyir. İndi bu yavaş-yavaş əgər bu proses davam eləyirsə il ərzində baxın görün o idmançının aqibəti nə ola bilər. Bax, Şəfa stadionunu götürün. O Şəfa stadionunun birinci o aeroport yolunda, Heydər Əliyev prospektinin yaxınlığındadır. İkincisi orada margarin zavodu vardı. İndi bilmirəm, fəaliyyət göstərir ya yox. Onun iyidir, qoxusudur. O yoldan keçən maşınların hərəkətində əmələ gələn o qazlardır. Yəni atmosfer, ekologiya orada tam pozulur. Baxın, orada nə qədər balaca körpə uşaqlar məşq keçirlər. Bütün bunlar hamısı istər istəməz gətirir, bax, o futbolçu. İdmanın nevinin, hər hansı bir idmanın əsas məqsəd nədir? Birinci məqsəd insanın sağlamlığıdır. Atalarda bir məsələ var, deyir ki, hər şeydən çox istədiyimiz, arzuladığımız bir şey var, qeydinə qalmadığımız bir şey, o da can sağlığıdır. İdmanın birinci məqsədi can sağlığını qorumalıdır, məşğul olanların. O idman nailiyyəti, böyük idman o sonranın işidir. Ancaq birinci növbədə bu onu eləməlidir. İndi klubların, baxın görün, neçə yaş qrupları var. Bu tədqirə layiqdir, əla. Çox uşaqları cəlb edirlər. Ancaq harada məşq edirlər?